İran vətəndaşlarının Bakını tərk etməsinə çağırış edilib. Sferaz xəbər verir ki, bu haqda Azad İran məlumat yayıb. Məlumata görə İranın Hizbullah hərbi siyasi Şiə təşkilatının özünün Telegram kanalı vasitəsilə bütün İranlıları Bakını təcili tərk etməyə çağırdı. Məlumat üçün bildirək ki, Hizbullah təşkilatı Livanda yaradılıb. Belə ki, Hizbullah İranda İslam inqilabının qələbəsindən ruhlanaraq 1982-ci ildə Livanın cənub hissəsindəki İsrail qüvvələrinin həmin ərazilərdən çıxarılması məqsədi ilə yaradılmışdı. Partiyanın hazırki rəhbəri Seyid Həsən Nəsrullahdır. Qeyd edək ki, bir sıra ölkələr Hizbullahı terror təşkilatı kimi tanıyır.